إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد أوصيكم ونفسي بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله Həm birinizi nəfsimə, sonra da sizə Allahdan qorxmağa tövsiyə edirəm. Çünki bu Allah Taalanın həm bizə, həm də bizdən əvvəlki ümmətlərə etdiyi bir tövsiyəsidir. Ona görə Allah Taala buyurur ki, biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağa tövsiyə edirik. Və keçən dərsdə İmam Muzəninin kitabının isnadını bəyan etdiyi və Şeyx Zeyd onu şərh etdi və sonra müəllif kitaba başlamamışdan əvvəl, əqidəsinin bəyanına başlamamışdan əvvəl gözəl bir xütbə ilə başladı və orada dayandıq və müəllif kitaba girməmişdən əvvəl buyurur ki, həmdə və şükrə layiq olan yalnız Allah Taaladır, ona görə də ona belə təriflər və sənalar edirəm. Buyurur ki, Əl-Vahidus-Samad, yəni tək olan və heç kimə möhtacı olmayan Allah Taalaya, hansı ki, leysə ləhu sahibətun və lə vələd. O Allah ki, onun nə bir yoldaşı var, yəni nə bir zövcəsi var, nə də bir övladı. Cəllənil məthili fələ şəbihə ləhu vələ ədid. Heç kimə bənzəməz, yəni kiməsə bənzəməkdən uzadı Allah Taala və heç kimə oxşamaz və onun bərabərində də heç nə yoxdur. Əs-Səmiul Basir, Əl-Əlimul Xəbir, Əl-Məniul Rafi. Eşidən və görəndir, bilən və xəbərdardır, qüdrətli və ucadır. Və Şeyx Zeyd buyurur ki, müəllif buyurur ki, Əl-Vahidus-Samad. Yəni, tək və heç bir kəsə möhtac olmayan Allah Taalanı belə vəsf edir, belə tərif deyir müəllif Əl-Muzəni. Və Şeyx Zeyd buyurur ki, Əl-Vahid min əsmə-illəh. Vahid, yəni bu Əl-Vahid Allah Taalanın adlarından biri olub, dəllün ələ vəhdəniyyət, Allahın təkliyinə dəlalət edir. Və dəlalət edir ki, ibadətə layiq, haqlı olan yalnız Allah Taaladır. Yəni, ondan başqa nə varsa, heç bir kəs, heç bir şey ibadətə layiq deyil. Çünki Allah Taala Bəqərə surəsi 163-cü ayda buyurur ki, وَاِلَٰهُكُمْ اِلَٰهُ وَاحِدٍ Sizin ilahınız tək ilahdır. لَا اِلَٰهَ اِلَّا هُوَ الرَّحْمَنُ الرَّحِيمُ Ondan başqa ibadətə layiq ilah yoxdur, o rəhman və rəhimlidir. Həmçinin Həcc 34-cü ayda Allah Taala buyurur ki, فَاِلَٰهُكُمْ اِلَٰهُ وَاحِدٍ فَلَهُ أَسْلِمُوا وَبَشِّرِ Muxbitin. Buyurur ki, sizin ilahınız tək olan ilahdır. Yəni, onun heç bir şəriki yoxdur. Ona təslim olun və təvəzzükarları müjdələ. Həmçinin Məidə surəsi 73-cü ayda Allah Taala buyurur ki, وَمَا مِنْ اِلَٰهِنْ اِلَّا اِلَٰهُمْ وَاحِدٍ İbadətə layiq tək olan Allahdan başqa heç kim yoxdur. Yəni, ibadətə layiq tək olan Allahdır. Ondan başqa ilah yoxdur. Ona görə də buyurur ki, bu ad, yəni Əl-Vahid adı Allah Taalanın Əl-Vahid adı Allah Taalanın adlarından olub onun təkliyinə dəlalət edir. Dəlalət edir ki, Allah Taala ruzu verən, xəlq edən, nə varsa onu yoxdan yaradan, dünya və onda olanları, səma və onda olanları idarə edən və ibadətə layiq olan yalnız odur, yəni Allahdır, ondan başqa heç bir ilah yoxdur və heç biri də ibadətə layiq deyil. Və sonra buyurur ki, Əs-Samad, bu da Allah Taalanın adlarından olub, yəni mənası odur ki, ağa, malik, işləri idarə edən, o kəs ki, bəndələri ona ehtiyaclarında ona yönəlirlər. Bəndələri öz ehtiyacları üçün ona dönürlər və onun heç bir kəsə ehtiyacı yoxdur və o da yalnız möhtac olanı cavab verən odur, onun kədərini ondan aparan odur. Ona görə də müəllif Əl-Muzəni rahimehullah Allah Taalanın iki adını zikr edəndən sonra o adlar ki, Allah Taalanın kamillik sifətinə dəlalət edir, onları zikr edəndən sonra Allah Taalaya naqislik və ya eyb verən sifətləri və ya məxluqata bənzəməyi inkar edir və Allah Taaladan uzaq edir və buyurur ki, əlləzi leysə ləhu sahibətun və lə vələd. O Allah ki, onun nə bir yoldaşı, nə də övladı var. Yəni, yoldaş, övlad olmağı naqis sifətdir
Allah Taala'ya nisbətdə. Lakin bəndələrdə isə, bəndələrə nisbətdə isə övladın olmağı kamillik sifətidir. Allah Taala'ya nisbətdə isə naqislik sifəti olduğu üçün onu Allah Taala'ya nisbəti nəfi edir, yəni inkar edir və Allahdan uzaq edir, Allah Taala'nı ondan tənəzzül edir. Və sonra buyurur ki, Şeyx Zeyd, Ən'am surəsi 101-ci ayədə Allah Taala buyurur ki, Bədiyus səməvati vəl ard, ənnə yəkunu ləhu vələdun və ləm təkun ləhu sahibə. Buyurur ki, yeri və göyü yoxdan yaradan, yeri və göyü yoxdan yaradan, onun necə oğlu olsun, yəni övladı olsun, onun heç zövcəsi də yoxdur. Allah Taala bu ayədə göstərir ki, onun nə övladı var, nə zövcəsi var. Və həmçinin Cin surəsi 3-cü ayədə Allah Taala buyurur ki, Subhanahu və ennehu buyurur ki Allah Taala və ennehu taala jaddu rabbina mattakhadha sahibatan və la walada. Buyurur ki, yüksək cəddi olan Rəbbimiz o nə bir zövcə, nə də bir övlad götürmüşdür özünə. Bunu da Cin surəsi 3-cü ayədə Allah Taala bəyan edir. Həmçinin Allah Taala buyurur ki, İxlas surəsində ləm yəlid və ləm yulad və ləm yekun lehu kufuvan ahad. O nə doğmuş, nə də doğulmuşdur və onun tayı bərabəri yoxdur. Ona görə də müəllif bu sözündə Allah Taalanın iki kamillik sifəti ilə Allah Taaladan nəfi edilən, Allah Taalanın tənəzzüh, Allah Taaladan tənəzzüh edilən naqislik sifətlərini ondan inkar etməklə bu tərifində bu iki şeyi cəm etmişdir. Həm Allah Taalanın kamillik sifəti ilə tərif vermişdir, həm Allah Taaladan naqislik sifətlərinin Allah Taalaya nisbət olunmasını inkar etmişdir. Bu da Əhlüsünnə və Cəmaənin etiqadıdır. Əhlüsünnə və Cəmaə Allah Taalaya bütün kamillik sifətləri isbat edir və Allah Taalaya eyb olan sifətlərin nisbət olunmasını isə inkar edir. Ona görə sonra müəllif buyurur ki, Cəllə ənil məthili. Yəni ona bənzər nəyinsə olmasından Allah Taala uzadır. Yəni onun bənzəri yoxdur. Onun bənzər məxluqatından heç kəs ona bənzəməz. O mütləq kamillik sahibidir. O mütləq kamillik sahibidir. İstər zatında olsun, istər adlarında olsun, istər sifətlərində olsun, istər feillərində olsun. Ona görə Allah Taala buyurur ki, "Və ləm yekun lehu kufuvan ahad." İxlas surəsində buyurur ki, onun tayı bərabəri yoxdur. Həmçinin Allah Taala Məryəm surəsi 65-də buyurur ki, "Həl tə'ləmu lehu səmiyyə?" Məgər onun bənzərini tanıyırsan və bilirsən? Cavabı isə xeyr, onun bənzəri yoxdur. Nə də bir oxşarı var. Nə zatında, nə adlarında, nə də sifətlərində, nə də feillərində onun nə bənzəri var, nə də oxşarı var. Ona görə müəllif sözünü davam edir, buyurur ki, "Fələ şəbihə lehu." Yəni ona oxşar yoxdur məxluqatından. Nə zatında, nə adlarında, nə sifətlərində, nə də feillərində. Əksinə mütləq kamillik sahibi odur. Mütləq kamillik sahibi, kamillik sahibi odur. Məxluqatları isə ona ehtiyacı var. Hər bir şeydə ona möhtacdırlar. Ona məxluqatından heç biri oxşamaz. Necə ki, bəzi firqələr məxluqatdan bəzilərini Allah Taalaya bənzədirlər. Allah Taala onların bu bənzətməsindən uzadır, pakdır. Allah Taala məxluqatından heç birinə bənzəməz və heç birinə oxşamaz. Və sonra buyurur ki, məli vələ ədid, yəni onun bərabəri yoxdur. Yəni ona bərabər, onun tayı bərabəri, ona bənzər heç bir şey yoxdur məxluqatından. Çünki Allah nə varsa Allahdan başqa hər biri məxluqdur. Allah Taala onları yaradıb. Allah Taala onların məbududur, ilahıdır. Allahdan savayı nə varsa hamısı Allahın məxluqatıdır, Allahın bəndəsidir və onların hamısının Allah Taalaya ehtiyacı var. Əgər bu belədirsə, onda Allah Taala heç bir məxluqatını oxşamaz və heç bir məxluqatına bənzəməz və heç bir məxluqatı da ona tay bərabər ola bilməz, onun bərabərində ola bilməz. Ona görə də müəllif sonra davam edir və Allah Taalanın sifətlərindən, kamillik sifətlərindən bəzilərini zikr edir və buyurur ki, Əs-Səmiyul Basir, Əl-Əlimul Xabir, Əl-Məniyul Rafi. Eşidən və görəndir, elmli və xəbərdardır, qüdrətli və uzadır. Bu adlar Allah Taalanın adlarından olub, hər biri Allah Taalanın kamillik sifətinə dəvət edir. Ona görə buyurur ki, o eşidəndir. Əs-Səmi Allah Taalanın adı olub. Yəni Əs-Səmi Allah Taalanın adlarından olub, Allah Taalanın eşitmə sifətinə dəlalət edir. Və Allah Taala da ona layiqli bir şəkildə eşidir və görür.
həmçinin də görmə sifəti. Əl-Basir Allah Taalanın adlarından olub, Allah Taalanın eşitmə sifətinə dəlalət edir. Ona görə Allah Taala bütün məxluqatını görür, istər yerdə olsun, istər göydə olsun, istər onların arasında olsun, Allah Taaladan heç nə gizli qalmaz məxluqatlarından. Onları görür və onlar haqqda bilir və onların sözlərini və feillərini eşidir və görür. Ondan heç bir şey gizli qala bilməz. Zahiri olsa, gizli də olsa, onların etdiyi hər bir əməllər Allah Taala bilir və eşidir və görür. Sonra müəllif buyurur ki, "Vahuvəl Alimu." Əlim Allah Taalanın adlarından olub, Allah Taalanın zatı sifətinə dəlalət edir. Və bu sifət də elm sifətidir. Allah Taalaya yaraşar bir şəkildə, Allah Taalanın əzəmətliyinə dəlalət edəcək bir şəkildə Allah Taalanın sifətlərindən olub. Və məxluqatda nə elm varsa, onların hamısı Allah Taalanın elmi ilədir. Məxluqat hansı elmə sahibdirsə, hamısı Allah Taalanın onlara verdiyi elm sayəsindədir. Allah Taalanın elmi onlara göndərdiyi peyğəmbər, nazil etdiyi kitab sayəsində məxluqat bu elmə yiyələnib. Və ona görə də Allah Taalanın elmi ona layiq bir şəkildədir. Ona layiq bir şəkildə kamildir. Allah Taala buyurur ki, İsra 75-də "Vəmə utitum minəl ilmi illə qalilə." Sizə isə elmdən ancaq az bir şey verildi. Və sonra müəllif buyurur ki, "Əl-Məni", yəni qüvvətli, qadir, varlı, başqalarının üzərində qələbə salan, qalib olan, başqalarını məğlub edən bu mənalara gəlir. Bu da Allah Taalanın sifətlərindəndir. Həmçinin buyurur ki, Ər-Rafi, yəni uca, yəni qədri, şəni, uca olan, hər bir şeydən üstün olan Allah Taala. Və ona görə Şura surəsi 11-ci ayədə buyurur ki, "Leysə kəmitlə şey və huvə səmiyyül basir." Onun mislində heç bir şey yoxdur və o eşidən və görəndir. Və Şeyx Zeyd buyurur ki, bu müqəddiməyə bəraatül istihlal deyilir. Yəni, elmli başlanğıc və ya gözəl xütbə, gözəl başlanğıcdır. Çünki mövzu etiqadla bağlı bir mövzudur. Ona görə də Əhlüsünnə və Cəmaənin tohiddə olan etiqadını, bu fəsildə olan etiqadını başlamamışdan əvvəl müəllif öz kitabını Allah Taalanın adlarından və sifətlərindən bir neçə ilə başlayır kitabını və Allah Taalaya olan şükrünü və həmdini bu şəkildə bəyan edir və sonra isə müəllif öz etiqadını və Əhlüsünnə və Cəmaənin bu fəsildə olan etiqadını davam edir və buyurur ki, "Əlin ələ arşihi və huvə dənin bi ilmihi min xalqihi." Ərşin üzərindədir və ilmi ilə xəlqinə, yəni məxluqatına yaxındır. Və bunu da gələn dərslərimizə saxlayırıq və buradan da müəllif artıq kitaba başlayır və Əhlüsünnənin etiqadının əsaslarını bəyan edir. Allah Taala bizi müvəffəq etsin və bizi bu kitabı bitirməyə kömək etsin və bizi bu salamat əqidə üzərində sabit etsin. Əqulu mə təsməun və əqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisəl-müslimin kulli dəmin fəstəğfiru innəhu l-ğafur rahim.